Ermənistan müxalifəti hökumətə qarşı təzyiqləri artırır. Aprelin 25-dən başlayan aksiyalara əvvəlcə bir neçə müxalifət partiyası qoşulurdusa, indi baş nazir Nikol Paşinyandan narazı olan hər kəs paytaxt İrəvana toplaşır. Bugün müxalifət tərəfdarları İrəvandakı Fransa meydanına axışıb. Stop Nikol şüarı ilə küçələrə çıxan aksiya iştirakçıları baş nazirin istefasını tələb edir. Onlar hesab edir ki, Paşinyan Ermənistanı təslimçi sülhə aparır. Parlamentin vitse-spikeri İşxan Sagitelyan bəyan edib ki, müxalifətin aksiyaları qəti, geniş miqyaslı və qanuni olacaq.